Salam əziz izləyicilərim, bugün sizə Zabrak Məhəmmətli yolunda 10 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşən 3 otaqlı yaşayışlı bina evini təqdim edirəm. Buyurun əzizlərim, gidə evimizlə tanış olaq. Buyurun əzizlərim, evimizlə tanış olun. Bura evimizin qonaq otağıdır. Bura sanuzel. Əzizlərim, sanuzel ədəb yolu ayrı-ayrıqdadır. Evimiz əzizlərim, qeyd etdiyim kimi 3 otaqdan ibarətdir. Bura ailə yataq otağı 121 kvadrat metrdir. Burada da yine büyük belə bir otaq var. Burada da yine belə bir qardofka var əzizlərim. Əzizlərim, evimizin sənəti qufçadır. Qiyməti 180 min manatdır. Burada bizim mətbəximiz. Mətbəxdən də balkona belə bir çıxış var.